nömrə 2-ci tapşırıqda onun kimi idi. Ona görə mən nömrə 1-i izah elədim və nömrə 1-in izahından izahına baxaraq əlbəttə ki e, nömrə 3-ü belə deyək ki, nömrə 2-nin ona baxıb eləyə bilərsiz. İndi isə nömrə 3. Santimetrlə, metrlə, kilometrlə və metr və santimetrlə e, bundan da baxa bilərik. Deməli, santimetr e, birinciyə baxaq. Deməli, 3 metr 90 santimetr. Onun ilk öncə biz qanunu qeyd eləyək ki 1 <coughs> kilometr e, deməli neçədir? 1000 metrdir. 1 metr 10 desimetrdir. Eee, deməli 1 desimetr 10 santimetrdir. 1 santimetr 10 millimetrdir onları ümumiyyətlə yaddımızda saxlayaq. Və birinci. Deyir 3 metr 90 santimetri santimetrlə ifadə edəcək. Deməli, e, 90 santimetrin elə özü verilib, ona görə biz nə edəcəyik? 3 metri çevirəcəyik. Deməli onda 3 metr 90 santimetr bərabərdir. 1 metr neçə santimetrdir? E, 100 santimetr olacaq. 1 metrin 10 desimetridirsə, 1 desimetrin 10 santimetrdirsə, 10-a vururuq. Alınır 1 metr bərabərdir 100 santimetr. Ona görə 3 vuraq 100 + gəlinsin 90. Bu da eləyəcək 390 santimetr. İkincidə 3 metr 9 santimetr. 3 metrimiz bildiyimiz kimi elədir 300 e, santimetr, 9 santimetri də üstdən gəldikdə eləyəcək ikinci 309 santimetr. Bunu deməyə dem deyirəm ağızdan yazmıram. Növbəti 7 desimetre, 4 destimetre 7 santimetre. 4 destimetre 7 santimetre. Bu beraberdi. 1 desimetre neçə santimetredir? 10 santimetredir. Ona göre 4 desimetre neçə santimetre olacak? 4 vurak 10. Üstü gəlinsin 7 santimetre. Bu beraberdi. 4 10'a vuran da 40. 40 da üstünden 7 gəlindir. 47 santimetre. 110 milimetre. beraberdim 110 milimetre nesil santimetre olacak 110 milimetre ne kadar olacak Deməli. dediğim için bir santimetre 10 milimetre ise 110 milimetremiz nesil santimetre olacak bu beraberdir deməli 110 bölünsün 10 sını buradan da sıfırlar ihtisar olunacak Alınacaq 11 santimetre Deməli bu hissəni biz başa çatdırdıq. Deməli nə oldu? Santimetrlə işimiz bitdi. İndi keçid alırıq metrə. 2 kilometr 750 metr. Deməli 2 kilometr 750 metri çeviririk metrə. 1 kilometrimiz 1000 metrdir. Ona görə 2 kilometrimiz olacaq. 2 vurulsun 1000. Üstə gəlinsin 750 metrdir. olacaq 2750 metr. Bu da onun kimi idi. 2 kilometr oxşarırdı. Ona görə bunu yazmayacam. Deməli 1 kilometr 1000 metrdirsə 2 kilometr olacaq 2000 metr. 2000-in də üstünə 75 gələcək, olacaq bu dəfə 2075 metrdir. Bunun cavabını deyirəm. 3-cü 5 kilometr 5 metr. Deməli 5 kilometr 5 metr bərabərdir 5 vurulsun 1000 üstüne gelsin 5 bu deliyecek 5 imene vuranda 5000 üstüne de 5 cende 5000 5, 5 metre ve en sonuncu 6600 santimetre 6600 santimetre beraberdim de. e, ee, demeli bir sant bir destim bir metrimiz neyse santimetre 100 100 yüz. Yani 1 desimetremiz 10 santimetreydi. 1 metrimiz de 10 desimetreydi. Buradan anlıyoruz ki 1 metre 100 santimetreydi. Ona göre 6600 santimetre beraber de 6600 bölünsün 100 metre. Bu beraber de. Bu çizimden bu çizim cedeti olacak 66 metre. Demek e, santimetreden sonra metreler de işimiz bitti. İndi çizim alırıq kilometre ve metre. Nə mənbə bunun qarşısında yaza bilərəm. 1350 metr, 1350 metr. Onda bu nə olacaq? Bildiyimiz kimi kilometr və metr ilə ifadə edəcəyik. 1000 var bunun tərkibində. 1000 varsa nə olacaq? 1 kilometr 1000 metrdir. Deməli bunun içində 1 kilometr var. Və bir də nə nə var? 350 metr. 72.300 metr. Deməli, 72 burdan görünür ki, var. 72 kilometr. Çünki kilometrinin arxasında mütləq 3 ədəd olmalıdır. 3 ə, ə, ədəd olmalıdır ki, onun belə deyək ki, kilometr olunsun. Demə bu da qarşısında arxasında 3 3 ədəd var. Onda demə nə olacaq? 72 kilometr olacaq. Yəni e, 72300 olacaq. Deməli 73 kilometr 300 metr. 12000 metr. 12000 metr necə olacaq? Mmm deməli 12000 metr bel olacaq. Arxasında nə qədər ədəd var? 3 ədəd var. Deməli elə bunun içində 12 kilometr və 0 metr var. Metri elə yazmasa da olar, bərabərdir 12 kilometr. 225 metrisdir. Bu bərabərdir nə qədər? 225 metrin, ə, bildiyimiz kimi, kilometrin arxasında 3 ədəd var. Bu 3 ədəd olduğuna görə bunun qarşısı 0-dır. Yəni kilometr yoxdur. Ona görə də biz bunu 0 vergül qoyub 225-i yaza bilərik. Yəni belə. Ən sonuncu metr və santimetr. 986 santimetr. Bildiyimiz kimi 1 metr 100 santdirsə, 986 santimetr də mütləq 9 metr olacaq və 86 santimetr. 5020 santimetrdən nə olacaq? 5020 santimetrdən. 1 metr 100 santimetrdirsə, onda Son iki rəqəmi çıxırıq metrə çevirmək üçün. Son iki rəqəmi çıxanda nə qalır? 50 metr. 50 metr. Gerdən nə qalır? 20 sm. Bərabərdir. 5600 sm. Yenə iki tərəfdən bölürük. Nə qədər qalır? 56 metr. Və yerdən sm qalmır. Yəni 0 sm. Ən sonumuz 499 sm polacaq 2-yə bunu ortadan bölürəm. Yəni iki tərəf bu tərəfə düşməlidir, ökmən. Deməli, qalır burada 4 metr. Deməli, yerdə 2 ədəd olan 99 sm qalır. Deməli, 4 metr 99 sm. Beləliklə nömrə 3-ün tapşırığını da həll etmiş olduq.